əhalilərinə qarşı olan haqsızlıqlardan biri də Göyçə şəhər sakini mərhum Fuad Rəhmanovun ailəsinə qarşı olub. Belə ki, mərhum Fuad Rəhmanovun anası Qənimət Rəhmanova bizim redaksiyamızı şikayət ərizəsi ilə müraciət etmişdir və biz həmin müraciətə əsasən bugün Göyçə şəhərində bax gördüyünüz Qənimət Rəhmanovanın yaşadığı mənzilə gəlmişik. Gəlin, xoş gəlmişsiniz. Mən Qarabağlı Rəhmanov Fuadın atasıyam. Mənim oğlum Zaminbak, Göyçə Zaminbakdan pul götürmüşdü. O vaxtı özdəki saxta araçlarla götürüb. Çünki mənim ev domovoyumda 16 adam qeydiyyatda olana, o gedib şəhər sovetindən iki adamın adına, bir mənim, bir ölən oğlumun adına araç alıb, saxta araçlarla iş görüb, pul verəndə də, pulu oğluma da verəndə həm o araça pul göndərib nə qədərsə, həm də özünə 1000 manat götürüb. Deməli, bu 1000 manatın 500 manatı özünə götürüb, 500 manatı öz işçilərinə götürüb. Mənə də anlattı ki, əvvəldən, sən domovoyu vur qoltuğa get, burada bir eşelon adam var. Mən də deyirəm ki, yəqin şeydir, oğlumu da Qarabağda döyüşüb yaralanmış uşaqdır. Oğlum Ağdam döyüşündə onu sonra aparıblar Füzuli rayonun ermənilərdən təmizlənməsində. Deməli ki, 8 kəndin alınmasında, Füzuli rayonun 8 kəndin alınmasında iştirak edən Rəhmanov Fuad Şıxoğlu 777 nömrəli çatsa general Rövşən Əkbərovun batalyonunda ən qabaqda pekaşlik olub. Hətta o vaxtı bir tankın alınmasında onun fəal iştirakına görə, fəallığına görə, daha doğrusu ona cərcək strovan qabağında bütün lazım olan şeyləri, tərifnamələri vermişdilər. Bu oxunub Stroyin qabağında, mən üzr istəyirəm Stroysa dediyimə, Stroyin qabağında komandirlər ona objav edib ki, ot fıska verirsənə, üst-üstə göndərəcək, evuza ana göndərə, Atonyana ot fıska verəcək, ən fəal qabaqçı bir saldat kimi. Hə, o pekaşlik olub, deməli bu ən qabaqçı saldat olub. Bunu öz komandirlər də, duran komandirlər də hər hala təsdiq eləyər, 100%. Çünki qospitala aparanda ona bir tərifnamə yazdırlar, tərifnamə deyə, elə bir tərifnamə idi. Deməli, qospitala götürməcək, hamısı, həkimlər də məhətlər qaldı ki, Papanin də 60 gün yatıb bu xəstədir, psixoteriya balinsasında, Papanin də 60 gün yatıb xəstə, oradan gəlib qolu şikəst edir, sol qolu işə yararlı dördü, heç ancaq bir qolunu işlirdi. İstədi ki, burada kömək eləsin, mən də qoca kişiyəm, 74 yaşım var. Dedik ki, burada mağazin açıram, iş düzəldirəm, sement alım, satım. Ata, sən də kömək eləyim, anama da, özümüz də dolanaq. Pul götürdü 25 min. 25 min puldan da 1000 manatın o saxlayıb özünə. İlqar Fərzəliyev, Göyçə Zaminbankın müdürü özünə götürüb. Hələ ondan başqa-başqa araşa da pul göndərib. Mən dediklərim sözləri təsdiq eləyərəm. Onu üzbəz gələr, İlqar Fərzəliyevlə üzünə deyərəm, subuta da. 2011-ci ildə Qarabağ əlli mərhum Fuad Rəhmanovun vəfatından sonra Zaminbankın Göyçə filialı əməkdaşları tərəfindən onun ailəsinin evi əlindən alındı və nəticədə mərhum Qarabağ əlinin yaşlı valideynləri və ailəsi kirayələrdə qalmağa məcbur olub. Qənimət xanım, necə oldu ki, sizin bankla bağlı problemləriniz yarandı? Oğlum təzə evlənmişdi, dedi, gedim bankdan pul götürəm atamın pensiya kartı ilə. Atası ilə gedib ora, deyib Zaminbankın müdürü İlqar Fərzəliyevə ki, mən atamın pensiya kartını qoyub pul götürmək istəyirəm. Deyib ki, kişiyə qayıdıb ki, yoldaşıma, sən qocasan, ölərsən pul batar, mən sənə pul verənmərəm. Ged evi notariusdan, davərinsindən keçirdi oğlunun adına, mən ona pul verim. Atası da deyib ki, vallaha, mənim damavoyumda o qədər adam var, 16 nəfər adam var mənim damavoyumda. Onlar ona qol çəkməyəcəklər, axı, mən onu keçirdə bilmərəm, mənim 3 oğlum var, 3 gəlinim var, 5 nəvəm var.
Bacımın üç uşağı, bacım mən dama boyumda propiskadadır. Hal-hazırda Pisat bacımın oğlu əskərdir. Hökumətimizə qulluq eləyir, xidmət eləyir. Deyib, yox, get, sən, bir dənə sən qol çəkinən, ala bu dama boyu, sənlik dör. Qalan şeylər mənim boyuma, mən hamısına tapşıracam, olacaq. Nəyə görə eləyib, nəyə görə, fikri nə imiş, mənim başım çıxmır. Mənim evimə gözüm tikibmiş. Gəlib mənim qapımdan içər girib evə baxmağa, deyib ki, bu ev 80 minli evdir. Yaxşı, 80 minli ev deyib. Bunu yoldaşım eşidib, gəlinim eşidib. Mən olmamışam evdə. 80 minli ev deyib, 60 min zamın mən qiymət qoyub evimə. Öz verdiyi kağızında. 25 min, uşaq deyib ki, mənə az pul lazımdır. Deyib sən mənə 500 manat şirinlik verərsən, mən sənə 25 min verəcəm. 500 manat özünə götürüb, 500 manat təzədən şirinlik götürüb, aşağıda işləyənlərə paylayıb. Mənim işçilərim dolanmalıdır. Nətər, mənim oğlum pul ehtiyac üzündən pul götürürdü. Cəmaatı dolandırmağa pul götürmürdü ki, mənim oğluma vacib lazım idi. İmkansız idi, imkanı yox idi. İki əlləri onu işləmirdi, o işlətdiyi işi, gördürdüyü işi fəhlələrə gördürürdü, and olsun Allah. Bu qolu güllə yarası idi düz buradan, baş kontuziya. Bu əlində onun askal oparmışdı, dirsəyə kimi onun əti yox idi əlində. Əl, bax, belə-belə əsirdi oturub çörək yiyənə kimi. Nəysə, bu nə təriləyib, notarusa tapşırıb, şəhər sovetinə tapşırıb, get filan yerə bir belə ver, kağız verəcək, filan yerə bir belə ver, kağız verəcək. Hamısından kağızı topalayıb, mənim uşağıma pulu verəndə, uşağım deyib ki, valla, mənə 25 mini qaytara bilməyəcəm. 1758 manat hər ay bu uşaq pul ödəməlidir. Demək, 3 ayın, 2 ayın ödəyib, pulu götürən momentdə, 3 ayın, 2 ayın verib çıxıb ki, birdən düzəldib verənmərəm, o qədər da verin uşaq idi, and olsun Allaha, onun mən ömründə çətinlik yolunda görməmişəm. Götürdüyü pulu nəşəyə xaçlamayıb, qumarda uduzmayıb, götürüb qaçıb Rusiyyətə getməyib. Deyəm ki, mənim oğlum çıxıb Rusiyyətə gedib, mənim canım çıxıb bu pulu ödəməliyəm. Yenə də mən dedim ki, mənim canım çıxıb bu pulu ödəyəcəm. Mənim oğlum rəhmətə gedib, o torpağın altında rahat yatsınlar örtü. Mən bu pulu ödəyəcəm. Nəysə, götürüb pulu verib uşağa, uşaq gəldi, apardı verdi daşa, quma, simentə, o götürdüyü yeri tikməyə. Biraz da simentə verdi, töydü ora ki, satsın, həm də ki, çörək pulusu olsun əlində. Pul da getdi, gəldi 2 aydan sonra, 2 ay keçdi də pulu götürəndən sonra, 3 ay. 3 aydan sonra gəldi qəfildən, bu yatdı, dilim böyrü, sər-sər durdu, dilimin böyrü kəsilib mama. Dedim ki, ata, o kontuzi idi, yatanda dişin qıcıyan idi. Dedim ki, ata, dişi qıcamsan, dili kəsib. Qurban olum, get dişi çəkdir, get də dişin çəkdirdi. Xeyr olmadı, birini də çəkdirdi, xeyr olmadı. Bu uşağın ağzı ilə bir yumuldu, tam dadmadı, ancaq su içir. Düyünü qaynadıram, ələkdən süzürəm, onun suyunu içir. Nəysə, bir ayında tapdıq pulu göndərdik. 3 ayın çeki var məndə, amma Pisat vəkilimdədir. O demişdi məhkəmədə ki, pul ödənilməyib, qətiyyən, 25 min durur ilə. Çekləri vəkilim götürdü ki, cələsin, kağızlara qeyd eləməkdən ördü. Nəysə, gəldi uşaq ilə xəstəliyə düşdü, hadi cələdi, xəbər göndərdi, zəng elədi, hirsləndirdi mənim uşağımı dəqiqədə, danışa bilmir, dil tutulub, danışa bilmir, amma hirsləndirir, zəng eləyir, danışır telefonda. Ki, apardı xəstəlik kağızını, getdi onkolojidan analizdən keçdi, gəldi, apardı xəstəlik kağızlarını verdi ki, xəstədir, imkan ver, evi də olsa satıb pulu deyəcəyik, bax, and olsun Allaha belə demişəm. Gəldi qurban olum Allaha, şükür məsləhətinə, mənim oğlum getməyə dəlimdən, evim ot tutub yanıydı, heç yenə də uf deməzdim, yenə pulu mən ödəyərdim. Gəldi oğlum rəhmətə getdi 2011-in sentyabrın 2-si. Oğlumun 40-ı çıxmamış, mənə zəng oldu ev telefonumda ki, bəs dur banka gəl. Durdum getdim banka, getmədim. Dar axşam çağı getdim ki, nə gün deyəm də, bu boyda oğul itirən anan nə gün dolar görəsən. Getdim, girdim otağına, nə olub İlqar müəllim, dedi ki, siz evdən çıxmalısınız, dedim, bu İlqar müəllim, sən Allahın yoxdur, axı sən dedim, kim Allah... İlqar müəllim kim idi? Banki müdürü, zaman banki müdürü İlqar Fərzəliyev, mən müəllim deyirəm, müəllim deyirəm, qoyun kəsən olub, dana kəsən olub, keçi kəsən olub, gəlib banka çıxıb, indi banki müdürü olub, parça satırdı dükkanlarda, indi banki müdürü olub, nə bilim, oxuyub, oxumayıb, yalancı, elə-belə kiminsə hesabına girib banki müdürü olub bu. Dedim İlqar müəllim, mən evdən çıxardırsan, and olsun Allaha dedim, balamın dedim kəfəni saralmayıb, mənə dedim onu and içmə, içdirmə, balamın urufu dedim, o pulu ödəyəcəm, evimi satacam, pulu ödəyəcəm, 25 min götürüb uşağım, 2500 səhv borcumuz qalıb, 2500 yox, 25 min səhv pul verəcəm, amma məni evimdən çıxartma, qoy evimdə oturum, o gəlini,
dur gəlini, körpə yetimi mən özcə qaplarında saxlamayım. Mənə yazığın gəlsin. Axı o dedim, onun yoldaşı dedim Qarabağda canın qoyub, qanı tökürüb. Dəfələrlə kontuziyalar alıb, sən imkan ver, deyə qoymaydın getməyə Qarabağa. Camatıncı, bəz-bəzlərinci getməyib, nə olub ki? Dedim mən kasıbamdan, mən balamı çağırdılar, çağırışla getdi, niyə getməsin ki? Belə oldu. Mənə dedi ki, 40 çıxandan sonra, dedi, yaxşı, 40 çıxınsan oturun. 40 çıxandan sonra bir də mən çağırdı, dedi, mən bancı, evi keçirmişəm ki, bancın hesabına. Sənin evin pusat qazını da kəsirməyə ixtiyarın var, işığın da kəsirməyə ixtiyarın var. Dedim, İlqar müəllim, Allahı gör başının üstündə. Gətirim yoldaşımın, özümün pensiya kartımı qoyum, ikimiz də yüksək pensiyalıq, 300 manatdan yuxarı eləyir. Nə, 25 min pul olmayınca dedim, kartlar səndən götürsəm kişi qızı görəm, kartlar qalsın səndə. Dedi ki, ola bilməz. Dedim, İlqar müəllim, imkan ver, evimi satım. Evimi satım, pulu ödeyim. Dedi ki, evi satmaya ixtiyarın yoxdur. Evi şey keçirmişəm bancın xeyrinə. Bancındır, ev bancındır, sənin daha evin yoxdur. Amma sizin xəbəriniz var idi bundan? Yoxdur, xəbərim yoxdur, and olsun Allaha. Evi hərraca çıxartmışam, 500 manat Bakıda pulunuz var hərraçda. Gedin götürün. Dedim, mən neylə 500 manatı? Mən dedim, 3 dənə uşağın ağzını bağlamışam. Hökumət vaxtı da, Rus devrində. Alağa da getmişəm, pamuğa da getmişəm, gecə gündüz simenində işləmişəm ki, özümə ölüm dirim, öy dikirəm. Sən dedim, nə təriyam dedim, 20 minlən örtü dedim. Mənim 80 minli, 100 minli evimi alırsan əlimlə. Dedi, alacam. Pulu ödəyirsən, ödəmirsən alacam. Dedim, İlqar müəllim, imkanım yoxdur bu saat. Mənə imkan ver, evimi satım ödəyim. Dedi, ixtiyarın yoxdur evi satmağa. Dedim, onda imkan ver. Oğluma ipoteka verəcəklər. Bir aya veriləcək, iki aya veriləcək bilmirəm. Şey yazılıb, kağızları hansıdır, hazırdır. Oğlum pulu eləyəcək bankdan, bu bankdan evimin dokumentini götürəcək, özünə ev almayacaq. Dedi, mən onu gözləyəmərəm. Evdən çıxmazsınız. Nəysə, mayın 20-si bizə məktub gəldi. Mənim qazımı kəsirdi, işığımı da kəsirdi. Məktub gəldi ki, evdən çıxmazsınız. Durdum, getdim məhkəmənin üstünə, İlkan Babayev. İlkan Babayev eləyib. Getdim Elxan Babayev, yolda şakin dedim, mən evimi nətərsən, nə yolla alırsan əlmə, nə cür məhkəm eləmişsiniz, xəbərim yoxdur, nə cür hərraca çıxartmışsınız, mənim xəbərim yoxdur. Bu nə sözdür dedim, belə dedim, olur, bu nətər məhkəm eləməkdir. Dedi ki, Elxan Babayev, and olsun Allaha, bax, bu forma hakim paltarında oturub stolda, qalxdı belə ayağa, durdu belə ayağa, dedi, mən tabı, mən tabı. Dedim ki, nəyə tabı ki, mən nə deyirəm ki, mən sizi atmıram, dedim, mən söz soruşam, mənim evimi nədər evimdən alırsınız? Dedi ki, mən dedim, o Danabaşa, o Yekəbaş İlqar Fərzəliyevə demişəm ki, bunların evini almağa haqqımız yoxdur, o mənə dedi ki, ola bilməz. Bax, bu forma mənim evimi, bu forma gəldilər, 20-si günü, mayın 20-si günü məktub gəlib, 24-ü günü, necə erməni soyqırımı kimi o ermənilər hücum eləyib. Evlər əlindən alan kimi, bütün polislərə töydü mənim qapıma, bütün polislər, məhkəmənin icraçıları İlqar Əbdürahmanov, ondan sonra İlyas, familiyasını bilmirəm, Müşfiq, onun da familiyasını bilmirəm, hamısı töküldülər, mənim evimi dağıtdılar. And olsun Allaha balam, mənim 40 ildə yığdığımı dağıtdılar. Dağıldım tar dağılan kimi, mənim dul gəlinimin dul anası alıb verdiyi mebelləri, onun fəhlələri sınıq-sınıq eləyib. Bax, istəsiz aparıb göstərərəm, hamısını yalanla büküb kağız aparıb döymüşəm kənddə eyvana. Neyinim yığmağa yerim yoxdur, sürüyə bilmirəm, 3 yer dəyişmişəm oradan çıxanla. Hər dəyişdiyim yerə də 100 madayda kirə pulu verirəm. Qaz pulu veririk, işıq pulu veririk, bu da mənim yoldaşım ölür. Apres olasıdır, Quranan da olsun imkanım yoxdur apres elətməyə, deyirəm, borç xarc eləyib, elə dərəm apres. Gətirin mən öz göyündə, nətər onu yatızırım, nətər mənim qalmışam, bax yaman günə. Siz ümumiyyətlə bu problemlə əlaqədər hansısa orqanlara? Bütün orqanlara getmişəm, Göyçayda prokurorluğa getmişəm, prokurorun yanına qəbulunda olmuşam. Mənə dedi ki, işimiz məhkəmədədir, işimiz iqtisad məhkəməsində, yetişək ki, inzibati iqtisad məhkəməsində. Dedi ki, oradan qutarsın, görək ora nə deyir. Yoluna qoymasalar, onda cinayət işi açılmalıdır. Sonra mənə məktub gəldi ki, yox, İlqar Fərzəliyevin cinayət işi yoxdur. Qanuni iş görüb, 20 minlən ortaq 100 minli ev almalıdır, yeməlidir. Nə təri satır, nə təri yer özü bilər. Belə oldu. Bundan bir xəbər çıxmadı. Notarusa getdim ki, mənim evimdən nə təri iki adamım, nə təri, bax, 95 nömrəli evdə bir belə adam var. Bax, bir belə adam var. Bu da mənim rəhmətə gedən oğlumun ayrıca
arayışı. Bunu da belə verirlər. Gedib, mənimdir. Demək 95 nömrə ilə mənim evimi almaq imkanları olmayıb, ixtiyarları olmayıb. Gedib iki adamın adına, bax, şəhər sovetinlə. Saxta bu kağızı alıb, bu kağız nə təri alınıb, iki adamın adına, rəhmətə gedən oğlumdan, yoldaşımın adına alıb bu kağızı. Bunu ilə ev məhərraca çıxardı, bunu ilə mənim evimi şeyləyib, əlimdən aldı. Məni qoydu küçələrdə. Mənim evim elə bir günə ki, üç otaqdır, balkonu, şüşəbəndi. Böyük bir, üç ailə yaşayırdıq da orada, nəyin gizliyim? Üç gəlin yaşayırdı orada, mən də yoldaşımdan aşağı keyfdə yaşayırdım. Mənim evimi kötraq yazıb. Bunun siz fırıldağına baxın, bunun siz dələduzluğuna baxın. Bu boyda dələduzluğu demədiyim yer yoxdur. Prezident aparatında olmuşam dəfələrlə. İlyas müəllim qəbul eləyib, Füsal müəllim qəbul eləyib. Baş prokurorluqda olmuşam. Göyçaya Ədliyyə Naziri, müdür, Ədliyyə Naziri gəlmişdi, Fikrət Məmmədov. Onun qəbulunda olmuşam. Mənə dedi ki, köməkliyə eləyəcəyik. İnzibat məhkəməsinə məktub göndərdi. Bəlmət xanım, bəs Şəki İnzibati İqtisad Məhkəməsinin qərarı necə oldu sonda? İnzibati İqtisad Məhkəməsinin sədri Göyçaylıdır, Samədin Osmanov, İlqar Fərzəliyevlə qapı bir qonşudur. İlmi dama bir yerdə oturub, nərdə oynayan adamlardır. Getdi İlqar Fərzəliyev ona pul verdi, vermədi günahları öz boynlarına. Çıxartdı, bax, məhkəmədə nə mənim özüm olmadım. Şikayətçi mənə, mən orada mütləq olmalıydım. Mən olmadım, vəkillərim olmadı. İki dənə vəkilim var mənim, heç biri olmadı. Mənə məktub gəldi ki, bancın xeyrinə biz işi bağlamışıq. Nəyə görə bağlayıblar, nə təri bağlayıblar, mən də onunla razılaşmadım. İndi vermişəm Şəki Apellyasiya Məhkəməsinə. İşimiz Şəki Apellyasiya Məhkəməsindədir. Bilmirəm indi, ya qismət orada nə təri olacaq bilmirəm. Getmişəm ayın 20-si günü. Dekabrın 20-si günü Zamin Bankın ofisi Bakıya getmişəm. Mən yaşda adam. İkinci qrup əlinə. 61 yaşım var. Getmişəm ofisə. Getmişəm sağ olsun. Oranın hüquq sünarısı Kamal müəllim, familiyasını bilmirəm. Məni yaxşı qarşıladı. Sağ olsun. Bütün dokumentlərə baxdı. Dedi ki, heç vaxt ola bilməz ki, deyilməmiş, halallıq olmamış, sənin evin satılıb. Dedim, and olsun Allaha. Evimin hərraca çıxmağından xəbərim yoxdur. Nə mənim, nə oğlanlarımın, nə gəlinlərimin, nə yoldaşımın. Heç kəsin xəbəri yoxdur hərraca çıxmağından. Evim davirisinə, uşağımın adına keçəndə. Nə mənim, nə gəlinlərimin, nə oğlanlarımın, nə məsələn bacım, bacımın üç uşağı da mənim damavoyumdadır. Heç kəs notarusda gedib qol çəkməyib. Xəbərimiz yoxdur. Bax, böyük oğlumdur, tövbə xəbəri yoxdur, olmayıb. Gəlinlərim, mədləb hamımız vayna duruyorduq. Bir dənə yoldaşı pul götürəndə heç olmasa, qol çəkəydi. Pulu da götürəndə bir dənə zamın yoxdur. Heç kim. İlqarın fırıldağı nə imiş, nə kəriymiş mənim başım çıxmır. Pul götürən adamın üç dənə zamını olmalıdır. And olsun Allaha, heç kəs çağırmayıb. Məni çağırıydı ki, anasam, sənin oğluna bir belə pul verirəm, gəl qol çək bura. Çəkməmişəm. Yoldaşın çağırıydı, atasın çağırıydı. Heç kəsə xəbəri yoxdur. Pulu da verəndə. Getdim Zamin Bankda, mənə hiləncə dedi ki, nətər yanı, sən dedi, evi əlindən alıblar, evi satıblar, xəbərin yoxdur. Dedim, heç birindən xəbərim yoxdur, and olsun Allah. Götürdü İlqar Fərzəliyevə zəng elədi ki, İlqar Fərzəliyev, bu nə işdir, bu nətər, bu ananı niyə atmışsan çöllərə? Dedi ki, 12 evi var, and olsun Allaha mənim bir evim var, 95 nömrəli Zeynal Dül Tağıyev küçəsində bir dənə evim var mənim. Amma evim villaya oxşayır. Mənim evimi iki otaq yazıb. Mənim evimi nəyə görə alıb mənim əlimdən? 80 minli, 100 minli evimi 20 minlən ört alıb əlimdən. Mən indi özümü tuturam Cərəb prezidentimə, Beyriban xanıma. Xahiş eləyirəm onlardan. Özləri bu işə baxsınlar. Özləri bu işi yoluna qoysunlar. Mənə köməklik eləsinlər. Mən bu birinci qrup Qarabağ əhlinin yoldaşın, körpə balasın, özgə evlərimdə, kirələrdə yaşadıram. Axı, bu Azərbaycan şəxsiyyətinə sığışmayan işdir. Mənim balam Qarabağda canım qoyub. Mən onu zülümlə böyütmüşdüm. Özüm kirələrdə böyütmüşdüm onu. Yoldaşımın atası müharibədə həlak olub. Mənim atam müharibə 41-45 müharibəsində həlak olub. Yoldaşımın atası. Mənim atam 41-45 müharibəsinin veteranı idi. Bizə heç kim kömək eləməyib. İki dənə yetim kimi ev deymişik zülümlə. 80 minli, 100 minli evimi. İlqar Fərzəliyev, Göyçayını. Filialı, Zamin Bankın müdürü, İlqar Fərzəliyev, 20 minlən örtü mənim 80 minli, 100 minli evimi alıb əlimdən. Mən nə satdığından xəbərim yoxdur, nə hərraca çıxartdığından xəbərim yoxdur. Axı, mən
Günahım bu idi ki, mən oğul böyüdüb Qarabağda canın qoymaqdan ördü, getdi. Canın qoydu, gəldi, sağlamlığını itirdi, gəldi. Evliliyi il yarım oldu. Kaş evləndirməmiş olaydım, bəlkə də sağalardı, bəlkə də yaşayardı. Gəlib indi mən o küçələrdə qalmalıyam, mənim günahım budur. Axı mənim günahım nədir, mən ona deyirdim ki, mən pulu ödəyəcəm. And olsun Allaha ödəyəcəm, mənə imkan ver, mənə imkan vermədi. Mən xahiş eləyirəm cənab prezidentimlə, Mehriban xanımla mənə köməkli eləsinlər. Mənə nə cür lazımdır köməkli eləsinlər, mənim evimin özümə qayıtmasına, mən öz evimdə ölmək istəyirəm. Mənim evimi satıb, əri müsülmandı, arvad ermənidir, erməni yaşayır mənim oğlumun. Yuvat yerimdə erməni gəzir, mən ona dözə bilmirəm, mən ona dözəmirəm. Mən az qalmışdı, bir butulka benzin, kirpit götürüm, evimin qarşısında gedib özüm otlayım. Yenə dözürəm, gözləyirəm ki, görək Şəki apellyasiya məhkəməsindən nə xəbər çıxacaq. Məhkəməni gözləyirəm. And olsun Allah, orada məhkəmədən mənim evimi mənə qaytarmasalar, mən gedib özümü o qapının ağzında otlayacağım. Dözə bilmirəm. Çiqdət Aykısadi. Mən prezidentimizdən, hürmətli prezidentimizdən, hürmətli Mehriban xanımdan xahiş edərdim ki, bizə özü ailəcə kömək eləsin. Mən bunu deyirəm, bizim haqqımız var, haqqımızı İlqar Fərzəliyev tapdır. Göyçay Zaminbankın Göyçay filialının müdürü İlqar Fərzəliyev bizim haqqımızı tapdır. O bizi öydən evimizdən ailəmizi çıxardıb töküb çölə, körpə uşağı. Biz Azərbaycan vətəndaşıyıq, biz prezidentə səz veririk. Mən vermişəm həmişə, Heydər Əliyevə də rəhmətliyə səs vermişəm, təşkilatlara müraciət eləmişik, heç kim bizə cavab vermir, köməkli eləmir. Heç kimlə bizə ancaq qalmışıq, körpə uşağının ailə, 14 nəfər ailə qalmışıq küçələrdə. Mənim pensiyam ödəmir kirə pulu, özüm də xəstəyəm, aparat olmalıyam. Bizi çox hürmətsiz çıxartdılar, töydülər çölə. Heç mən gözləməzdim ki, Qarabağ əhalinin ailəsinə belə hürmətsizlik bizim Azərbaycanda olar. Qarabağ əhalili mərhum Fuad Rəhmanovun anasının sözlərinə görə, onların evləri özünə geri qaytarılmasa, Qənimət xanım həmin evin qarşısında özünü yandırmaq fikrindədir. Ümid edir ki, aidiyyatı və icraçı orqanlar bankla bağlı problemin həll olunmasında mühüm addımlar atacaqdır. Bankla bağlı problem mərhum Fuad Rəhmanovun Qarabağ əhalisinin anasının qatilinə çevrilməyəcək. Və inanaq ki, Qarabağ əhalisi Fuad Rəhmanovun körpə övladı küçələrdə, kirayələrdə böyüməyəcək. Xəbəri hazırladı Sadə Tarifqızı, İlham Rəsulzadə, Bakı News.